Erməni gəncləri hərbi xidmətdən yayındıqları ordudan qaçdıqları halda ölkəmizdə vəziyyət tam fərqlidir. Minlərlə gəncin orduda könüllü olaraq döyüşmək üçün rəsmi müraciət etməsi, onların vətən torpaq uğrunda düşməni məhv etməyə hər an hazır olduqlarını sübut edir. Vətənə xidmət etmək, onun keşiyində durmaq hər bir Azərbaycan vətəndaşının müqəddəs borcudur. Ölkə vətəndaşları, xüsusilə də gənclər bu borcu şərəf və ləyaqətlə yerinə yetirməyə hər an hazır olduqlarını son hadisələrdən sonra bir daha sübuta yetirdilər. Prezident İlham Əliyevin çağırışına səs verən minlərlə gənc, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin qeydiyyatda olduqları yerli idarə, şöbə və bölmələrinə gələrək könüllü olaraq orduda xidmət etmək haqqında öz arzularını ifadə edir və müvafiq qaydada qeydiyyatda alınırlar. Onlar ordu sıralarında düşmənə qarşı döyüşmək, torpaqlarımızın azadlığı uğrunda canlarından keçməyə hazır olduqlarını bəyan edirlər. Bu isə bir daha onu təsdiq edir ki, Azərbaycan gəncləri vətən, torpaq uğrunda düşməni məhv etməyə hər an hazırdır. Bu gənclər yalnız Azərbaycanda yaşayan gənclər deyil, dünyanın hər yerində, müxtəlif ölkəndə yaşayan gənclər Azərbaycan səfirliklərinə müraciət edərək vətən uğrunda, vətənin müdafiəsi üçün könüllü bir şəkildə mübarizə aparmaq, mücadilə aparmaq istəyini ifadə etmişdilər. Bu şübhəsiz ki, belədir, Azərbaycan gəncliyi, Azərbaycan dövlətinin, Azərbaycan ordusunun, Azərbaycanın Ali Baş Komandanının yanındadır və hər an Ali Baş Komandanın əmrini gözləyir. Aprel döyüşlərində də bu sübut olunmuşdur. Aprel döyüşlərində də Azərbaycan əskəri, Azərbaycan gəncliyi Ermənistana, işğalçı ölkəyə layiqli cavabını vermiş. Belə bir vəziyyətdə gənclərin milli mənəvi dəyərlərə bağlılığı çox önəmli və müstəsna əhəmiyyət kəsb edir. Bu həm də əskərlər arasında milli ruh, milli özünü dərk və vətənpərvərlik tərbiyəsinin düzgün qurulduğundan xəbər verir.